aktarır seni. Öreyim yollardan kayıt mır ebe. Sensiz dalgalarda tanımır beni. Neyleyim yüreğim hiç yatmır ebe. Payız geldi uçtu gitti kuşlar. Sen de gittin bak yağdı yağışlar. Payız geldi uçtu gitti kuşlar. Sen de gittin bak yağdı yağışlar. Payız geldi garip oldu deniz. Bu denizin gözü yaşlı sensiz yar. Bu denizin gözü yaşlı sensiz. Bu denizin. Küçeler döngeler izinden kalır. Yarpak pıçıltısı senin sesindi. Işıklar zilgara gözünden kalır. Bu şirin hatire benim besindir. Payız geldi, uçtu gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, uçtu gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Payız geldi, garip oldu deniz. Bu denizin gözü yaşlı sensiz yar. Bu denizin gözü yaşlı sensiz. Bu denizin gözü yaşlı sensiz yar. Bu denizin gözü yaşlı sensiz. Sabahınız hayır olsun. Elə bil ki sər-sər ifalarıyla, avazlarıyla laylay çalırlar. Onlar orada oxuyurlar, mən də orada yuxuluyuram arxada. Necəsiz? Necəsiz? Başıma gələnləri danışacağım. Bir deyən, xoşum, ölürəm efir başlayanda başıma gələnləri danışmaqdan. Amma bir dənə xahiş edirəm. Özümü çatdırdığım üçün. Deməli, bilmirəm sizdə necədir. Hikmət, xoş gəlmişsən. Çox sağ olun, xoş gəldim. Sağ olun. Dəyişilmişsən, kökəlmişsən, başqa cür olmuşsan. Evlilik yarıdılar. Evlilik düşdü də. Evləndin. Mən. Təbrik edirəm. Başa düşmədim, Layla. Doğrudan, nə vaxt olub ki toy? Yayda. Yox, bu yaxında bir ayımız təzə olub. Çağırdın bizi sən? Sizin işinizdən cüzdə eləmək istəmədik. Deməyib mənə. Deməyib mənə. Mənim işim, gücüm həmin gün nə olur olsun yəni. Gecənin bir yarısı olsa Hikməti gedib çağıracaqdım ki, təbrik edim bir səni. Təbrik edirəm. Çox sağ olun. Allah xoşbəxt eləsin. Sağ olun, çox sağ olun. Ay, çox sevindim. Kişi bax, niyə görə kişiyə evlilik düşür? Hə, Nərgiz xanım, kişilər evlənir, kökəlir. Çox qəribə bir şeydir. Adam özü bütün günü yemək içməyin içindədir də.
Necə oldu ki, ailə qurandan sonra kökəlirlər bəylər? Çox qəribədir, doğrudan. Amma xanımlara da təsir edir ha. O xanımlara da təsir. Elə bir ki, bir başqa belə rahatlıq gəlir onlara. Amma belə saçın başın da ağar bayır ki. Bu əvvəldə var idi. Var idi. Deməli. Bu bilinç altımız ki var, şuur altı məsələlər ki var. İcaz verirsiniz, əyləşim. Şuur altı çox önəmlidir. Niyə görə önəmlidir, deyim sizə. Çünki dünəndən bəri biz saatimizi dəyişmişik. Səhər saat 10-da, 10-da qalmış hətta efirdəyik. Amma mən nə etmişəm? Təsəvvür edin ki, bugün səhər oyanmışam. Ömür boyu da mən məsuliyyətliyəm, mən heç bir zaman harasa gecikmək olsun, başqa şey olsun, heç bir qətiyyəm, o mənim xarakterimdə, tipimdə yoxdur. Oyanmışam səhər-səhər, çay dəmləmişəm, uşağı dərsə yola salmışam və 11-in yarısına özümü kökləmişəm. Ki 11-in yarısı rahat çıxacam, hələ avtomobili göndərmişəm, tək əllərlə hava vurur eləyir, həyətdə oğlanı tapışmışam, bunu rahatda 11-in yarısı mən çıxıram. Birdən necə ağlıma gəldi ki, nə 11-in yarısı, mən səhər efir olmuşam axı. İlahi, və mən uçmuşam. Uçmuşam, təsəvvür edin ki, ansambulumuz oxuyanda mən elə təzə girdim, bax, bura gəldim, çıxdım. Çox xahiş eləyirəm. Kimsə bizi həyata qaytarsın arada. Yəni, doğrudan insan çox yorulur, çox işləyir, çox qaçaqaçdadır. Hər şey, hə, arzu qaytar məni həyata da, yəni, xahiş edirəm. Ay, hər şey ürəyinizcə olsun, hər şey könlünüzcə olsun. Başlayırıq, özü də kimlə başlayırıq? Əsil onun mahnılarının havasıdır yəni. Qış ayları, qış ayları. Dinlə bütün yol boyu romantik səsi ilə səni buradan alsın, ta uzaqlara aparsın. Kimdən gedir söhbət? Yaşar. Yusufdan gedir söhbət. Xoş gəlb səfalar gətirib. Keçmişin də bax elə orada bitdi. Sabahınız xeyir olsun. Xoş gəldin. Xoş gördük mənim əzizim. Sabahınız xeyir olsun. Necəsiniz? Hər kəs salamlayıram, dostlarımı salamlayıram. Tamaşaçılarımı və bu il artıq bu sezonda, artıq ikinci dəfədir sənin proqramında görüşürük. Onda da bilirsən də nə deyirlər? Deyirlər ki, öz dostlarını niyə dönə-dönə efirə çağırır? Yox, niyə? Valla mən niyə də gəlməsin yəni? Hərdən baxırıq ki, efirlərdə elə adamlar, səhər gün orta özdə bütün kanallarda da. Bütün kanallarda, özə ki, elə bir ki, şəxsi proqramda elə qururlar ki, bugün mən buradayamsa, sabah müddət filan saatdə o verişdə olmalıyam ki, bu ay ərzində hər yerdə olum. Heç bir zaman o planı yapmadıq özüm üçün də, heç vaxt düşünmədik ki, belə olsun, bu da belə olsun. Dostlarımızın, ən xüsusda dostlarımız əgər dəvət edirsə, yəni nə olur olsun, əgər imkanımız varsa, Bakıdayamsa mütləq gəlirəm. Sən bizim əzizimizsən. Can, siz də mənim əzizimizsən. Yeni vaxtın da xeyirli olsun, yeni vaxtı keçdiyəsin də köhnə vaxta keçdiyəm. Bəli, biz artıq səhərdəyik. Səhər, o qədər dedim ki... Əslində mən səhərdiyim bu saat əladır. Əladır. İnsan doğrudan günə də həm belə gümrah başlayır. Həm də onsuz da dilimizdədir. Mənim gün orta firmə də gələrlər sabahın xeyir deyib efirə çıxırlar. Bəli, ona görə də sabahınız xeyir olsun. O gün əslində biz bunun məlumatını sizə verdik, xəbərlərdə də sizə təqdim etdik. Bugünkü gündə Azərbaycanda hamı öz xobbilərini həyata keçirtməyə başlayıb. Amma xobbi deyib keçmirik, təbii ki. O xobbini ki, sən bacarırsansa, onu etmək üçün istedadın varsa, ürəyin bir tərəfi, ay balam, yaş neçə olur olsun, bunu da elə, bunu da elə deyirsə, heç vaxt, heç nə üçün gec deyil. Əlbəttə... Özü də bizim işimizdə, bizim incəsənətdə də, yəni incəsənət elə bir şeydir ki, bu insanın içində qaynayan bir şeydir. Aparıcı da ola bilərsən, səsin olar, mahnı da oxuyarsan, əgər qabında, qabiliyyətində varsa ya, yoxsa hər kəs dursun, yəni müğənnə aparıcı, qəsin aparıcı, müğənnili, plan kəs yeməyi pişirsə, bunlar başqa-başqa işlər də əslində, hər biri çox səliqəli. Canım, gündəmdə onsuz da illərdir. Var olan saylı şəkildə aparıcılar var, hansı ki ondan sonraki dövrdə gəlmir onsuz da və bu aparıcılar oxumağı da bilirlər, aktorluğu da bacarırlar, aparıcılığı da bacarırlar. Hələ indi bir dostumuz gələcək ki, 5 barmağında 5 marifət. Mənim bir açıqlamam var idi, şov biznes 10-15 nəfərdən ibarətdir. Hamı küsdü məndən, sən küsməndin.
Mən eşitməmişəm ki. Reklamdan sonra gəlirik. Ama küsürəm səndən, olsun. Hər çağı, sahil bağı, bürünəndə ışıqlara gördüm onu. Ala gözlər, baxdı keçdi, ürəyimi aldı keçdi. Sahil boyu gəzirəm o gözəli, sahil boyu gəzirəm o gözəli. Haradasan yar tutmuram qərar. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı. Tapım səni nazlı ceyranı. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı. Tapım səni nazlı ceyranı. Qara qaşlı, gözəl çoxdur. Amma ona bu sahildə bir nə yoxdur. Qaşlar qara, göz badamı dəli edər hər adamı. Sahil boyu gəzirəm o gözəli, sahil boyu gəzirəm o gözəli. Hardasan yar tutmuram qərar. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı. Tapım sənin azlı ceyranı. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı. Tapım sənin azlı ceyranı. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı. Tapım sənin azlı ceyranı. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı. Tapım sənin azlı ceyranı. Tapım sənin azlı ceyranı. Tapım sənin azlı ceyranı. Güzel mahnılarımız var bizim. Çok güzel. Çok teşekkür ederim. Maşallah. Çok Şam güzel. Grupu. Çok güzel. Bel bu il görək bu harda o deyir, o zincir kırılacak bilmirəm. Ama hele ki her şey əladır. Bəli. Şam grupunun rəhbəri Tərənə xanım Yusifovanın ad günüdür. Ay Tərənə xanım. Təbrik edirəm sizi ürəkdən. Təbrik edirik. Can sağlığı arzu edirik. Onu çox və bizim tanışdığımızın da səbəbkarı Tərənə müəlliməmiz olub. Bəli. Ay sən çox romantiksən. Bu xasiyyətindən yəni nə olacaq bilmirəm. Çox romantikdir. Tərənə xanım, təbrik edirəm sizi. Ürəkdən təbrik edirəm sizi. Doğrudan da gənclərimizin yanındasınız. Artıq neçə illərdir? Düzdürmü? Neçə illərdir? Və nə yaxşı ki, görsən, ansambl yaratmaq da o demək deyil ki, mən hər gün pul qazanmalıyam. Yox, əlbəttə, özü də uşaqlar o qədər gözəl oxuyurlar. O qədər, bizdə düşünürəm ki, belə qrup 1-2-dir. Çox tanınmış, çox sevdiyimiz, bəli, Qaya qrupu və uşaqlar da maşallah, yəni o janr oxuyurlar. Özə, bütün konsertlərdə, yəni çox mötəbər yerlərdə mən bu qrupu görürəm belə vokalda falan. Çox qəşəng, çox qürurlanıram. Bax, o xanım var, birinci. Zeynəb, Zeynəb, mən Zeynəbi, Zuma. Zeynəb əsli Azərbaycan qızdır. Mən keçən dəfə verilişdə baxıram uşaqlara, deyirəm, o qız mənə tanış gəlir, amma belə bir şey qalıram ki, harada yəqin tədbirdə filan. Demək, biz Bülbül Orta İxtisas Müzik Məktəbində Əmini sinifində oxumuşuq, Əlbo Məmmədovun, Allah rəhmət eləsin, yeri behişt olsun, cənnət olsun. Bax, onun sinifində mən artıq 9-da, 10-da oxuyanda Zeynəb gəlmişdi, balaca qızı idi. Maması gətirib gəldi və balaca belə şirin qızı idi, gəlib gedirdi və qəşəyində oxuyurdu. İndi maşallah böyüyüb, mən keçin dəfə tanışıq, bir daha daha doğrusu belə xatırladıq o günlərimizi. Ümumiyyətlə, maşallah, hamısı istedadlıdır, hamısı. Uğurlar yalnız sizə uğurlar. Və Azərbaycan musiqisinin də demək olar ki, yəni hər bir telindən xəbərləri var. Hər bir musiqisindən, mahnısından xəbərləri var. Hərdən də keçmiş aparırlar bizi. Amma bugün biraz da müasirləşmişik. Müasirləşmişik çünki gənclərin də nəbzini tutmaq lazımdır. Arada özündə gənc olmalı sanki gənclərin nəbzini yavaş-yavaş tutmağı bacarasan. Və elə uzun sözün qısası və yaxud söz etdiyimiz kimi, hər kəs ürəyinin səsini dinləməlidir. Ürəyinin apardığı yolla getməlidir. Hərdən o cığır bizi çox incidir. Ürəyimizlə attığımız addımlarımız bizi çox incidir. Amma ən azından nə hansısa bir o cığırda yıxılsan da, dizin sıyrılsa da, büdrəsə də, qanasa da, bilirsən ki, bu yolu sən özün seçdin. Bildinmi? Yəni, niyə heç kimi günahlandırırsan? Əsas da odur ki, mən bu işi, mən bu sevdiyim işi gördüm deyirsən. Bəli, indi isə mən bura onu dəvət etmək istəyirəm. Müğənnilər qorxsunlar. Çünki aparıcılar bilərsələr, yarım saatlıq
Yox ha, əziz müğənni, dostumuz. Bütün bir toy idarə edə bilərik. Mümkün deyil ama ki olsa da. Biz ona mümkünyatı elə bir yaşadarıq ki. İnanıram, mən inanıram. Sənə vabşa inanıram. Yani, tam arxayıram ki, sən onu eləyərsən. Hələ mən de Şəhriyar Əbilovla da birləşsəm. Hətta onu təklif edəcəm ki, gedək papuri doxuyaq. Yaşar Yusuf'un bütün repertuarını təkrarlayaq. Ama elbette ki, Yaşar Yusuf'un yerini verə bilmərik. Çok güzel, keyfiyyətli məclislərdə olur Yaşar Yusuf. Çok uzattım, çağırın. Gəlsin. Günümüzün en meşhur ifaçılarından biri. Gənclərin nəbzini tutmağı bacaran və özü də gənc qalan Şəhriyar Əbilov gəlir. Ay, çok güzeldi. Hoş geldin. Hoş günün olsun. Mən bayağıları verilişə baxırım. Çok güzel triyon var, çok güzel piyanoçunuz var. Nərgiz Hanım Əliyeva. Bu başka, bu səviyyə. Bu Azərbaycan musikisinə dəyər. Şad oldum sizi görməyə. Dostum Yaşar Yusubu, sabahınız xeyirli olsun, əziz tamaşaçılar. Məncə ona da alqışlar. Dostlarımın verilişində olan bir başka ləzzətdir. Bütün ayrı izləyicilərini salamlayıram. Aparıcılıq eləmək istəmirəm. Oturma oraya, yaxşısı. Otur. Ben bu tarafta oturuyorum. Deyirəm Yaşaraki iki daşın arasındaki yani partilerde, meclislerde falan yani bu mahnı yaxşı rəqs edə bilərlər, yox? Tamamıyla. Rahat. Of, çok güzeldi ay Şəhriyar. Çok güzel, sözler de güzeldi. Sözleri ve musikisi Rıza'ya aitti. Çok güzel, R&B, rap, fərqli-fərqli. Baktıkken Şırın'da da, işte, Şırın grupunda da iştirak edilen bir istedatlı bir gəncliyi. Ceyko var, onunla bir yerde yazdılar bu mahnını. Onun çoğu yazdığı sözler. İkinci mahnımı da Klavis Emin deyilen bir dostumuz var. Oyna bir yerde. O biraz Basanova lirikası da, o da olacak. Sözler çok güzeldi. Albom gelir, albom. Sözler çok güzeldi. Necə oldu ki sənətə geldiniz? Hətta artık üçüncünü planlaştırıram almağı. Ne danışırsınız? Bir mənə mi deyəsən yatanıya hələ yer? Zümrüt, əslində, yani birinci, düzdür, Yaşar çok vaxt zümzümə eləyən deyirdi ki, sən soğun var da, inkişaf elətdirə bilərsən. Bayaq çok güzel bir söz vurguladın ki, yaradıcı insan onun yaradıcılıq şaxəlidir. Yani çok genişdir. Rəssamlıq var, üçüncü kursu oxuyuram. Aktörlük var, 6-7 yaxın bədii filmin var, baş olduğun filmler yani var, seriyalar var. Yani dolu dolu yaşayır adam, sənəti dolu dolu aparıcılıq artık illərdir ki, 20 ildir ki televiziyadayıq, səhnədəyik, doyduyuq, konsertdəyik, hər yerdəyik. Musiqi mənim üçün bunların içində ən belə, yəni bura daha başqa, fərqli bir yanaşma olmalıdır. Bu çox həssas tərəfdir. Deməli, mən bu 20 il ərzində pişməliydim ki, bugünü qərara gəlin, bu işi görüm. Sözsüz ki, sən bilirsən ki, mən o insanlardanım ki, mən heç vaxt başqalarının fikri mənim üçün maraqlı olmayıb. Heç bir zaman. Ay bunu gülərlər, ay filan kəs nə deyər. Filan kəslər bizim cimimizə, pis günümüzə gəlib, cimimizə pul qoyan deyir, bizim dərdimizə şərik olan deyilsə, onların heç bir sözü bizə maraqlı deyil. Həyatda istədiyinizi hər zaman edin. Burada yaşda hamısından böyüyüm mənim, amma mən deyirəm ki, heç vaxt, heç nə gec deyil, əziz gənclər. Bəlkə də biz sizin üçün bir motivasiyayıq. Ona görə ki, biz əgər özümüzə heç nəyə gec bilmiriksək, bundan sonra çox böyük işlərə imza atacağıqsa, onda o deməkdir ki, həyatda heç nə gec deyil. Hər şeyin öz vaxtı var, o vaxtı gəldi, hiss elədinsə, yaşa et. Əsas odur ki, ürəyin, yaşamaq gözəl. Ürəyin cavan olsun, bax o ürək. Bir də nə var, bir də o var ki, gərək bunun üçün bəzi qərarlar almağımız üçün də bir müddət zaman keçsin. O zaman ərzində sən böyüyəsən, olgunlaşasan. Böyüyəsən. Nə olsun ki, neçə ildi buradayıq, nə olsun ki, neçə ildi biz bu işləri görürük. Ürəyin də böyüməsi üçün vaxt lazımdır. Çox gözəl. Gərək nələrsə yaşayasan, gərək başından nələrsə keçsin. Artıq, misal üçün, biz elə bir həddəyik ki, indi yeni tanışlıqlara izin yoxdur. Artıq nəyimiz varsa qorxuruq, ehtiyat edirik. Güvənliklərimiz özümüzə aid olanlardır. Ətraf artıq yoxdur və bundan sonra da düşünmürəm ki, genişlənsin və olsun. Sadəcə olaraq, bəzi şeyləri ruhdan hiss edərək böyüməliyik. Bugün, misal üçün, Yaşar ilk çıxış etdiyi mahnı var idi. Var idi ki, sənətə gəldiyi mahnı, o mahnını o tərzdə oxuyarmı? Əsla oxumaz. Ona artıq o qədər başqa duyğular yüklənər ki. Yetişir. Eləcə də Şəhriyar. Fərqli bir duyumu var. Şəhriyarı inanın ki, oxuduğu bax bu nə janrıdır, nə janrıdır? Bu biraz latinodur, biraz afrobeat var burada. Bu biraz latino stilinə girmiş. Yəni inandırım sizi ki, onun sözləri bu qədər gözəl olmasaydı, siz onu heç vaxt bu adamı oxudura bilməzdiniz. Birinci söz tutdu adamı.
Çünki artıq bir yaş həddi var, yaşanmışlıqlar var və o sözləri çatdırma qabiliyyəti var. Sözsüz ki, sən artıq o, yəni psixologiyada belədir, həyatda hansısa bir mərhələlər keçəndə beyin inkişaf edir. Beyin şok görəndə daha çox inkişaf edir. Bu neyronları genişləndirir, bu insanı daha düzgün addım atmasına daha kömək olur, ziyalılaşır deyirlər, insan ziyalılaşır. Böyüyür. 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 Saqqallaşır. Niyə görə yaşlara saygı həmişə çox olub olar? Həyatlarında, keşmə-keşdə həyatlarında o qədər şeylər görürlər ki, artıq olanın təcrübəsi onların beyninin, yəni dünya görüşü inkişafına səbəb olur. Biz də yavaş-yavaş o yolda gedirik deyən nə deyək? Sən də, mən də, Yaşar da, canlarımsız mənim. Can, şaxır, xeyirli uğurlu olsun. Şəhriyarın mahnısını, işini ilk bilənlərdən əmən, yəni göstərmişdi o demo olaraq. Hətta mənə deyir ki, qardaş, bu zarafat deyilə, bu style biraz çətindir. Biraz çətin işdi, biraz yanaşma, bunu oxutdurmaq, hətta öz də öz üzərində də var, yəni ki, adamın öz canında da var, dəfələrlə girdi. Ay, onun canında nələr var, nələr var. Oxudu, Ramin Əli sağ olsun ki, gözəl aranjman eləyib. İsmail mənə, yəni, səsin oturmasına kömək etdi. Yəni, mən biraz başqa stildə oxumuşdum. Türklərdə deyirlər ki... Xırıltı verəcəksən. Verdiyim, düzgün səsləndirdiyim, məşq elədi üzərimdə. 2 saat ərzində studiyada bitirdik bu işi. Maşallah, yaşayın. Yəni, iş anlamında da hazırsan sən. Yəni, bu işləri əbəs yerə oxumursan, yəni, bu sənin işinə... Yox, bu boş-boşuna deyil. Qazancına təsir edəcək. Bu artıq... Artıq yarım saatlıqlara, şeylərə, müştərilərə... Zümrüt, bu nədir? Bu mənim... Aparıcı üstə gəl, yarım saat və salamdan nə seçməliyəm? Yox, yox, mən fikirləşirəm ki... Mən fikirləşirəm ki, biraz daha peşəkar yanaşmaq istəyirəm. Əgər bu mənim həyatımda çox böyük rol oynasa, mən əfsuslar olsun ki, aparıcılığa yavaş-yavaş vidalaşacağım. Aman Allah! Bu ama uzun müddət sonra olacaq. Ona yəni bir mərhələ, yəni peşəmizdən də məşğuluq. Ola bilsin, televiziyada saxladım aparıcılığı. Məsələn, mən Allah qismət eləsin, əgər sağ qalsam, bir 70 yaşım olsa, 70 yaşında mən qadın veriliş aparıcam. Özün özübə cəzb eləmə o negativi. Ona görə ki, hər şey hələ sürətli də baş verə bilsən, bir ilə fikirlərini dəyişə bilərsən. Biz anında fikirlərimizi dəyişə biləcək. Ən azından mən biləm ki, çoxsuna mən... Reklam var. Nüfuzlu Altın Kələbə mükafatları Azərbaycanın parlayan ulduzlarına təqdim edildi. Bir çox türk ulduzunun ödül aldığı gecədə Avroviziya təmsilçimiz Samirə Əfəndi, aparıcı aktrisa Kəmalə Piriyeva və bloger Nəcibə Əhmədli mükafatlandırıldı. Onlar səhnə çıxaraq öz ödüllərini götürüb və bir-bir çıxış etdilər. Parlayan ulduzlarımıza ödüllərini dünyaca məşhur stilist Anar Ağakişiyev təqdim etdi. Hər üçü də çıxışı zamanı kövrək anlar yaşadı. Mən də burada xanımlara səslənirəm. 7 il öncəki Nəcibəyə baxanda, o tələbə, ofisiant işləyən Nəcibəyə baxanda həqiqətən özümlə fəxr eləyirəm. Bu mükafatı, bu ödülü kinoya aşiq, qəlbi yazmaq, yaratmaq, çəkmək, çəkilmək eşqilə döyünən bütün kino sevərlər adına, bütün həmkarlarım adına alıram. Pantendən olan tüm gəlirimi ayırmaq istəyərdim. Bunlardan biri... Yaxın keçmişdə Türkiyədə yaşanan deprem nəticəsində anne-babasız qalan çocuqların dəstəyinə digər yarısı isə Qarabağ savaşlarında igid şəhidlərimizin evladlarına ithaf edirəm. Xalq artisti Pop Diva Aygün Kazımova Soyuq Əllər İsti Ürək yarmarkasına qatıldı. Pop Diva səhnəyə çıxaraq ən sevilən mahnılarını səsləndirdi. Tamaşaçıları Kazımovanı dinləmək üçün əsil izdiham yaratdılar. Sözü gedən görüntüləri təqdim edirik. Avroviziya təmsilçimiz Samirə Əfəndi yeni klipini və mahnısını təqdim etdi. Ritmik janrında ərsiyə gələn mahnı Mi Momento adlanır. Rəngarəng görüntülərlə zəngin olan klip tamaşaçılar tərəfindən böyük maraqla qarşılandı. Muğə
Şöhrənli doğuş mərhum həmkarı İbrahim Erkalın mahnısını səsləndirdi. O, bir çox türk ifaçının da yer aldığı İbrahim Erkal Hürmət layihəsi çərçivəsində bir sana yandımı oxudu. Caner Tepecik aranjumanlı mahnıya Recep Yengin Gün rejissorluğu ilə klip çəkildi. Ekran işinin anonsu 2 milyondan çox baxış sayı topladı. Rapper Uran yeni trekini təqdim etdi. Söylə adlanan mahnının musiqisi Zeynal Hüseynov, sözləri Uranın özünə məxsusdur. Aranjımanı isə Aleksey Vanin edib. Bu dəfəki duet ortağı isə müğənni Elnarə Xəlilovadır. Rejissorluğunu Rəşad Hüseynin etdi. Ekran işində Uran ruhi xəstəlikdən əziyyət çəkən şəxs, Elnarə isə tibb bacısı obrazında görünür. Rapçi onu da qeyd etdi ki, trekin bəzi məqamları onun şəxsi həyatı ilə bağlıdır. Mahnı bütün musiqi platformalarında, klip isə sənətçinin rəsmi YouTube kanalında nümayiş olunur. Elini ver bana gel kardeşim, neşe getirdim sana gel kardeşim, ye iç gül oyna. Sevgaya geldik bir kere, kavgayı bırak her gün bu şarkıyı söyle. Sevdikçe güler her çehre, amaçlar hep bir olsun kalpler birlikte. Dünyaya geldik bir kere, kavgayı bırak her gün bu şarkıyı söyle. Sevdikçe güler her çehre, amaçlar hep bir olsun kalpler birlikte. Dünyaya geldik bir kere. Bəli, bəli, dünyaya bir dəfə gəlirik. Dünya bizə nələri təqdim edir bilmirik. Yaşayırız, yaşar. Hər şey sürpriz, bəli. Və o yaşadığımızı da öz xeyrimizə və o gözəllik naminə yaşamalıyıq. Mütləq. Aynen. Dostluqlarımızı qorumalıyıq, işimizi sevməliyik. İşimizi sevməliyik, özümüzü sevməliyik, dəyər verməliyik, dəyərli tutmalıyıq özümüzü, hörmət eləməliyik. Hər şey qarşılıqlı olmalıdır, nə mənada, yaxşı mənada. Yəni, insan öz-özünə də hörmət eləməlidir, qarşısındakına da hörmət eləməlidir. Hər kəs hərdən düşünür ki, yox, mənə hörmət eləsinlər, mən eləməyim. Belə şey, belə dünya yoxdur. Yox, qətiyyən. Belə şey yoxdur. Amma qarşılıq gözləyirik, yox. Qarşılıq deyəndə ki, mən həmişə deyirəm ki, mən, məsələn, dostlarım var, durənlər bir şey bölüşmüşdüm istoriyada, gecə saat 2-nin yarısında, o da qarşıma çıxdı, buğa bürclər haqqında bir dənə şey çıxdı. Orada deyir ki, buğanın deyir, buğa sevdiklərini saxlar, qollar, nə bilim, dəstək olar. Buğaların deyir, dostları az olar. Orada o cümlə doğrudan da doğru sözdür. Buğanın dostu az olar. Mən özümdən daim, mən bilirəm də, yəni. Və hər kəsi də dost deməz. Necə qəşən yazılmışdır, həmişə olmur da. İndi qarşımıza çıxırız, misal üçün, bürclər haqqında nələrsə görürsən ki, ayda yox, bunu yalan danışır. Deyirəm ki, yalan danışır burada. Amma olub ki, belə də, yəni, dəqiqliyinlə. Dediyim nə idi? Dediyim odur ki, dostlar, onsuz da bayaqları bir yaxşı şey dedin ki, bizim yaşımızın başımızın artıq o dövrədir ki, gəlmişik, çatmışıq, çox belə şeylərimiz yoxdur, əlaqələr, təzdə əlaqələr yaratmaq. Heç həvəsli deyilik. Hədə, artıq həvəslər yoxdur. Yəni, nəyimiz varsa var, onu qoruyaq, saxlayaq və hörmət, hörmət. Yəni, mən həmişə deyirəm ki, bayaq onu deyirdim ki, dostlarıma ki, bu hörməti mən qoyuram da, yəni bu hörməti mən eləyirəm zümrüdə, dostlarıma, kiməyimizə. Operatora misal üçün də, hər zaman gələrəm, onunla ilişkimiz ancaq salam, sağ ol, burada görüşərik və bu qədər burada qalır da. Yəni, hörməti ki, eləyirsən, o hörmətin qarşılığını 100% istəmirəm, deyirəm, həmişə hər kəsdən. 100% olmasın. Mən ona etdiyim hörmətin sonucu 70%-i, 60% olsun. Baxın, illərdir tanıyıram və üçümüzdə də o xasiyyət var ki,
Ne olur olsun, ne kadar dolu dolu böyle böyük böyük danışsak da yine aldanırıq. Yine aldanırıq. Hasiyet değişmir. Yine o yaxşılıqları eləyirik. Hasiyet değişmir. Yine de o sevgiden veririk. Karşımızdakini özümüzden çok düşünerek o sevgini veririk. Karşılık görmeyende vəssalam. Xarakter məsələsi. Yine çökürük. Yine gedir ağırlar, beyinler. Bir şey var. Misal üçün, getdikcə, yaşa dolduqca nələrsə görürmən. Misal üçün, 19 yaşından bu sferadayım. Necə olub? Yəni, qrupa gəlişim, 19 yaşında mənə dəvət edib Rüstəm dostumuz. Oradan sonra başqa, oradan nələr görə-görə gəlmişik də. Və bu yolda hər zaman işlədiyin, misal, prodüser müğənni tərəfi də ola bilər, işlədiyim, misal üçün, qrupdan da ola bilər, işlədiyim, tutaq ki, hansısa bir pul qazandığımız yer, restoran harasa da, yəni də, nələrsə olur qarşımıza. Ən çox pul qazandığımız yer olmaq, çox proqramlar. Yox. Elə qəşək qazanırdı. Dediyim nədir, Zümrüt? Amma hər yerdə bir son olur da, gəlir görsən ki, qırılma nöqtəsi olur da, adamlar var ki, biraz şey olur, narahat olur, hətta insan həyatında da ola bilər də, yəni şəxsində də. Yəni, nə olur olsun, qarşıya, önə baxmaq lazımdır və çox da belə qırılıb, çox da belə sınıb, çünki həyat davam edir. Həyat davam edir, nə olur olsun. Boylu buxullu, cüssəli, qamətli, hündür, yaraşıqlı, baxışların zəhimli. İkisində də aiddir əslində, amma Şəhriyarın o tərəfini daha çox bildiyim üçün deyirəm. Yəni, o zəhmin altında bir dənə də zərif belə balaca ürək var ki, istənilən anda depresiyaya da düşə bilir. İstənilən anda oradan çıxa da bilir. İstənilən anda özünə o rüqrofqanı ruslar demişkən verə də bilir. Yəni, belə böyük görünməyinə baxmayın. İçərisi çox cılız, çox balaca, çox zərif və çox da incədir. Mən deyərdim ki, mən depresiya düşmürəm, artıq illərdir düşmürəm. Hətta ən çətin həyatımın dönəmlərində belə depresiya düşməmiş. Buna görə ki, mən artıq həyatın haradasa açarını tapmışam. Yəni, bu nədir? Hər şeyə biraz təmənnasız baxıram artıq. Artıq bir şey edəndə sən fikirləşməməlisən ki, o qarşılıq verəcək yoxsa yox. Yoxsa qarşılıq gözlədiyicə insan kövrəlir və inciyir. Sən qarşılığı Allahdan gözləməlisən. Münasibəti qoysa qırağa, yəni sevgi münasibətidir mənim, insanlara olan münasibətdən gedir söhbət. Mən hər zaman hər şeyi yaxşı düşünməyə çalışıram. Artıq bu iki ildə, il yarımda mən başa düşdüm ki, insanlara, hətta sənə haqsızlıq edən insanlara belə nifrət eləməməlisən, bağışlamalısan. Niyə? Sən insanları bağışlayanda, sevgi ilə yanaşanda, Allaha bıraxanda, öz karmasına bıraxanda, sənin həyatında hər şey başlayır düzəlməyə. Hər şey gözəlləşir, qapılar açılır, ruzu qapılar açılır. Mən həmişə dostlarıma da deyirəm, Yaşar bilir mənim xasiyyətmi? Mən enerjiyə çox inanıram, Allahın bizə verdiyi o cazibə qüvvəsinə inanıram. İnsan nəyə kövbə? Aqsaqqallarımızın çox gözəl sözü var idi qabaqlar. Bu sözün fəlsəfəsi çox böyüdü, biz onu basit cılızlaşdırmışıq. Ağzını xeyirli aç. Sən hər zaman ağzından xeyirli sözlər çıxsa, güzgün qabağında belə güzgüdə özünə xeyirli sözlər desən, şükür etsən hər gün, insanlara gülər üzlü xoş təsir bağışlasan ki, onun yaddaşında yaxşı qalasan, bu süni şəkildə yox, səmimiyyətini içəri versən, sənin ruhun gözəlləşir. Sənin o bizim görmədiyimiz 10 santimetri auramız daha böyür və böyüdücə sən artıq ətrafına özündən asılı olmayaraq, sən cazibə qüvvəsə, bu magnitdir. Ətrafına artıq necə düşünürsən, o cür insanları qəbul edəcək. Mənim olgunlaşmış dostum. İnsan negativ olanda, insan kin olanda, nifrət olanda, paxıllıq olanda və kimsə ona haqsızlıq eləyib, onu cəzalandırmaq məqsədi ilə həyatda yaşayanda o heç vaxt xeyir tapmır. Əslində özünə eləyir. Əksinə düşür, türklərin sözü olmasın, qırmızı zonaya və qırmızı zonada qalmaqda davam edir. Yəni, mavi... Maviyə çıxmaq lazımdır, o təmizliyə çıxmaq lazımdır. İnsan nə qədər gözəlləşdirsə, ətrafı gözəlliyi ilə dolur. Ona görə ki, biz magnetik. Amma ata olmağın da sənə bir xeyirli tərəf oldu. O, atalıqdan gözəl nə his var ki? Ata, o his belə, yəni illərdir tanıyıram da, şəhərdə bilirəm. Böyütdü o bizi. O his belə onu böyütdü, dəyişdi və çox tez baş verdi ya bu. Bu proses. Səni elə bir ki, neçə il qabağa getirdim sən? Dərk etdim, yəni mən başa düşdüm ki, yəni, məndən də, mənim canımda da vacib həyatımda kimsə var. Hə, bu can var. Yaşar, maşallah, iki övladı var. Yaşar, məndən də yaxşı dərk edir. Məndə qız övladı yoxdur, qız övladın şirinliyi başqadır. İnşallah mənə də qismət olar.
bir başka şeydir. Sen onun için yaşayırsın. Sen artık bakmayarak ki insanlar hamısı egoistler. Bu kim ne deyilsin bu belədir. İnsan hatta aile grup dünyaya şu anı getirir ki sonra yaşlaşında tek kalmasın. Kimse onu bu dünyadan götürende belə çiğnində varsa bu egoizmdir. Ama o egoizmin evvelinden sonra ki temel koyulur, övlad dünyaya gelir. Ha. Ondan sonra sen başlarsın ki bu egoizm değil. Bu Allah'ın fitrətidir, Allah'ın verdiği bize nimettir ve misyadır. Biz artık emanet bilirik neye göre yaşayırıq. Allah'ın verdiği emanettir. Necədir suşinə aranız? Mən suşini o kadar sevirəm ki. Yani sen öyle bir momentdə bunu getirdin ki mənim sözlerim, mənim sözlerim yadımdan çıxdı. O taxtaları var. Salam göndəririk. Təsadüfən soyası var. Hamısı var. Ela. Hikmət. Bir ay, bir ayda evləndin Hikmət. Allah xoşbəxt eləsin. Allah səni xoşbəxt eləsin. Gözəl isti. Bilirsən de sənin hayat yoldaşın bizim gəlinimiz sayılır. Bəli, salamlıram buradan onu da. Salamlıram yani, buradan onu da. Sən bu dəqiqə nədən mövzu açsaq ürəkdən danışmağa hazırıq biz. Dostumuzun yanında rahatlıq. Görsən səninlə söhbət eləyə. Özdəkə suşini də qoyub qabağını. Suşinin daha nə olsun? Çay qabağında, mən, suşi qabağında. 2005-2006-cı illərin sonlarında Çin restoranda mühafizəçi işləmişəm. Ve muhafizəçi işləyirdim. Hətta neftdaşlar güneşli yox o 2006-cı ildir. Yarışmadan ondan sonra musiqi dükkanında şey bizim tanınmış ulduz ifaçıların bir yerdə biz piyanina qarmon satdığımız vaxtlarımız oldu. O sonraki dönemdi. O illər ərzində nə oldu oldu? Mən onda Çin restoranında işləyirdim və yəni mühafizənin rəhbəri idim də mən o vaxtı daha cüssəli idim, bədənli idim. Təsəvvür elə ki, olurdu ki, mən gecə vaxtı mühafizəni bıraxmırdım və özümüz də qalırdıq. Ofisantlar gedəndən sonra Çin aşbazlarından öyrənmişdim, suşu necə düzəldirlər. Mən soyducunu açırdım, düyünü götürdüm, nəm düyünü. Onun o dəniz yosunlarından olan o vərəqə oxşayan otu qoyurduq masanın üzərinə. Onun altına nazik taxtalardan yığılmış belə qarmona bənzər taxtanı qoyurduq. Üstündən onu, sonra düyünü qoyurduq. Düyünü presləyirdik. Düyünü presləyəndən sonra artıq balığın fərqli balıq və yaxud onu da kələmlər, narahat olma, yiyəcəm, ağzımda olsa danışamayacağım. Hə, onu qoyurduq. Sonra isə başlayırdı onu burmağa, müəllim burduğu kimi. Burandan sonra taxta ilə burursan, o figur alır. Onu açırdıq və doğrayırdıq belə. Sonra deyirdi dostlar, sağlığa. Yəni bilməyənlər üçün dostlar, yazın. Yəni bilməyənlər üçün demək istəyir ki, mən o qədər də uşaq deyiləm. Gördüyümü görmüşəm, yaşadığımı yaşamışam, mühafizəçi belə işləmişəm, oradan yavaş-yavaş gəlmişəm. Dünən 2 gündə hər bir işi görürəm. Film təklifləri var Şəhriyar? İki film təklifi var, amma hələ ki bizim bu günlər ən bəlalı və problemli yerimiz sponsor tapa bilmirlər. Aha. Biri evdə qalmış iki çəkilməlidir, Kəmalə ilə bir yerdə oynayırıq baş orada. Bizim dəyərli dostumuzun filmidir. Yəni pul lazımdır. Hə, pul lazımdır ona. Sonra Valehin, dəyərli Valeh dostumuzun, rejissorumuzun filmi. Salamdıram Valeh. Valehin bir filmi Valeh çıxmalıdır. Valeh öpürü, indi alazı bir filmi olacaq, xeyirli olsun. Çıxmalıdır, xeyirli olsun. İkinci film biraz daha ciddi ata obruzudur. Yəni övladı ilə ünsiyyətdən gedir. O baba var Türkiyədə film. Onun biraz fərqli bir formatında ne üçünsə mənə artıq ciddi ata obrusunda qəbul edirlər deyə. Allahım, adam o filmi təklif edirlər mənə. Çox şaxəldir ki, fikir verin, müğənnilikdən də danışdıq, filmdən də danışdıq, aparıcılıqdan da danışdıq. Hələ suşi düzəltməyini başa saldı. Hətta bir filmdə var uşaqlar üçün nağıldı, orada mən quldurbaşı oynayıram. Çingənə yaraşar. Biraz uzunsa qara saçlı. Bığlarınla yəqin bığları vuracaqlar orada. Yəni, çıqanların rəhbəri olub, tavrım böyük olacaq orada. Ey, başlayacaq mahnıza. Nuş olsun, hamınıza nuş olsun, ey. Xoş olsun, əhvalınız xoş olsun, ey. Nuş olsun, hamınıza nuş olsun, ey. Xoş olsun, əhvalınız xoş olsun, ey. Saf diləklər, xoş arzular. Bir-birinə qovuşsunlar, saf diləklər, xoş arzular, bir-birinə qovuşsunlar. Suşi ilə Yaşar Yusuf ifası bir-birinin üstündə nə qədər düşər? Çox gözəl mahnıdır Yaşar. Bax, deyirlər, mahnıların indiki, bir o, mahnıların doğulur və ölür mahnı, doğulur və bu mahnı yaşayacaq.
İnşallah. Zümrüt mən ərək seyləyəndə əzbər sözlərini səslənir. Zümrüdün ən çox... Sənin mahnın, mən sənə bir şey deyim ki, televiziya məkanında bəzi dostlarımız var, bəzi aparıcılar var ki... Mən onun bayaqdan fikir verirəm. Heç olmasa deyəkdiniz, qara giyinəkdir. Hər birinin, misal üçün, öz sevdiyi mahnıları var Zümrüt repertuardan da, yəni mən Yaşarın ifasında ya başqa mühəllər. Gedəndə oxuyursan, kimansı aparıcı. Bilirəm ki, misal Zümrüt mahnı üçün ölür. Bir də kim dilində sevirsən? Ölürəm. Gələndə hər iki mahnını oxudum ki, qoy sənə xoş olsun da, sənin qonaqlığa xər. Həm də ki, adam da oradan kefə açılır. Ruhumuz budur da, ruhumuz budur. Kefin açılır. Aynen. Nədir, nədir, nə oldu? Gedirsən romantikaya, gözlər dolur, ürək gedir. Bizim var vaxtımız, Arzu xanım. Zümrüt, mən sən tanıyıram. Hə? Tamam, axırı kim olmasa da yarısını oxuyum. Əla, əla. Baxan müğənnilər. Bugün ham oxuyacaq. Məsilə Çaylar zümzüməsilə, bülbülər nəğməsilə, çaylar zümzüməsilə, deyir deyir, deyir deyir, ayrılma məndən, deyir deyir, deyir deyir, ayrılma məndən, keçdim hər yolcuğu, baxır arxamca baxır. Geçtim her yol çıkır, bakır arkamca bakır. Değil ayrılma benden, değil ayrılma benden. Değil ayrılma benden, değil ayrılma benden. Gitti. Değil değil, değil değil ayrılma benden. Değil değil, değil değil ayrılma benden. Deyir, deyir, ayrılma məndən. Deyir, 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 ayrılma məndən. Nəyirəm gülzar kim, sən gülzarımsan mənim. Deyir, deyir, ayrılma məndən. Nəyirəm gülzar kim, sən gülzarımsan mənim. Sümbülüm, sərvim, gülüm, bağ, baharımsan mənim. Daş dələr ahim oxu, şəhdinə bin şövqündən, ay balaya. Daş dələr ahim oxu, şəhdinə bin şövqündən, Nə ola zəmbur evinə, bənzəsən beytül həzəlin Ay aman, aman, ey Deyir, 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 ayrılma məndən Deyir, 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 ayrılma məndən Deyir, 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 ayrılma məndən Deyir, deyir Ayrılma məndən Şəhriyar rüyəkdən gəldi Haradanıza gəldi o Bizi hər gün çağırın, gələk belə şeylə eləyək, gedək Bax, əsr səmimi qonaq Çay var, çay Belə olar Zümrüt, çay gəşən gedək Zümrüt, belə şeylərdə canın ağırmasın Səmimi qonaq deyirsən Belə şeylər hər yerdə də olmur Hər yerdə də belə birdən çıxıb icazəsiz çıxıb oxumarıq. Hər yerdə də belə səmimi ola bilmirik, mövzu olaraq. Baxın, suşilərini yedilər, mahlarını oxudular. Çay, ürəklər çay istəyir, burdan deyirlər çay. İstəyirsə aparcılı da eləyək, problem yoxdur. Bəli, çaylarını içdilər. Əminəm ki, onu da eləyərsəm. Mahlarını oxudular. Nərgis xanım bundan gözəl nə ola bilər, nə ola bilər. İndi hədiyə... Hədiyələrini də alacaqlar hələ üstəlik. Bu verilişə gələn hər kəsin oxumağını istəyirəm. Hərdən olur ciddi söhbətin ortasında. Bizim dostumuz Cavidin verilişində bir səhətdə hamı gedən oxuturur axı Cavid. Hə. Aparıcını da, həkimi də. Bu il məndən çox gedən olmayıb onun verilişi. Mən səndən sonra yenə getdim. Hə? Səndən sonra yenə getdim, Elvin Babazadə ilə getdim. Onda da oxutdurdu da, oynatdırdı da. Bu dəfə artıq gələn deyiləm. Salamlayırıq Cavidin. Çünki qorxuram. Oxudum, oynadım, hər şey elədim. Bu evinə etdirəcək bilmirəm. Mən çox təşəkkür edirəm.
Sabahınız bir daha xeyir olsun. Necə başladı, bitti efir bilmədim. Çox təşəkkür edirəm izləyicilərimə. Dünəndən itibarən saat səhər saatlarına keçmişik. Bilən bilməyənlərə xəbər etsin bunu. Anonslarımızı da bugündən itibarən paylaşacağıq. Minnətdaram sizə. Şuşam qrupu, Hikmət, Şuşa Azərbaycan və Şəhriyarın ifasını təkrar-təkrar dinləməkdən zövq alıram.